MHM noun testlərinə baxırıq. 1-ci sualda uncountable, sayıla bilməyən isimləri soruşur. A variantında mud, once, pollution, dust. He heç biri, yəni bunların hamısı sayıla bilməyən isimlərdir. Ona görə A variantı düzdür. B-də impression idea bunlar sayıla bilən istisna mücərrəd isimlərdə amma sayılır. Storm, pp, bean, storm, wind, cloud bunlar sayıla bilən isimlərdir. C variantında star sayıla bilər. D variantında roof sayıla bilər. E variantında candidate namizəd insandır sayılır, fence hasar sayılır. Ona görə də doğru cavab A variantı. 2-ci testdə cəm isimləri soruşur. A variantında progress, actress, mathematics təkdədir. B variantında waitress təkdədir. Month sözü də cəm lənəndə isləcəmlənməz, s ləcəmlənməli idi. C variantında entry, cattle, goods bunlar cəm isimlərdir, topludur. Spectacles da, yəni həmişə cəmdə işlənən isimdir. Eləcə də C variantı düzdür. D variantında blood sözü sayıla bilməyən isimdir, cəmlənməz. E variantında passs by tongues players plural düzdür, cəm isimlərdir. Amma path sözü, cığır sözü cümlələnəndə is ilə yox, s ilə cümlənməli idi. Ona görə də yanlışdır. Ona görə 2-də doğru cavab C. 3-də isim düzəldən şəkilçiləri soruşur. A variantında less ə, sifət düzəldir. Məsələn, windless küləksiz. B variantı inq. Məsələn, meeting. TH özü məsələn weights, length, strength bunlar isim düzəldir. S sözü məsələn waitress e, isim düzəldir. Y özü adətən adjective düzəldir. Məsələn windy, cloudy, sunny. Bir də var ki, y özü noun forming suffix-lərin içərisində də gedir. Məsələn economy. B variantı düzdür. C variantında l y həm sifət düzəldə bilər, friendly, həm zərf düzəldə bilər, quickly ə ondan sonra D variantda izə məsələn memorize sözü fel düzəldir. E variantında ous sifət düzəldir. Ona görə də yanlışdır. 3-də doğru cavab B. 4-cü testə baxırıq. Possessive case yiyəlik hal A variantında today's, yesterday's sözləri cəmләнməz. S yapışmaz bunlara. Səhv oldu. Bədə 2-də nəs varsa, Jack-in və Jane-in o zaman parents də cəm də olmalı idi, yəni valideynlər olmalı idi. Səhvdir. C variantı you can't buy it at the groceries. Bu düzdür. Yəni bilirsiniz ki, bəzi isimlər var ki, özlərindən sonra isim olmasa belə yiyəlik al götürülür. C düzdür. D variantında isə biz cansız isimləri, ətrafımızda gördüyümüz əşyaları, obyektlər, cansız isimləri biz apostrofeslə yiyəliyə salmırıq, ofla işlənməli idi. Səhvdir. E variantında isə bədən sözləri ortaqlı ola bilməz. E, yəni bu ortaqlıq yiyəlik halda çx həndsəyə varsa, bədən sözləri varsa, mütləq hər ikisinə s qoyulmalı idi. Ona görə də yanlışdır 4d c. 5-ci testdə 1-ci də such a glasses case bu düzdür. Ümumiyyətlə iki noun plus noun constructionlarda biz demişik ki, birinci tərəf yox, ikinci tərəf əsasdır. Birinci tərəf attributive noun-dur. Yəni glasses case possessive cases iki isim yan yana gəlib bu compound noun yaradır və bu zaman birinci isim ikincini təyin edir və biz article yazanda onunla uzlaşdırmırıq. Yəni əsas tərəf ikinci tərəfdir və article da həmin tərəfə aiddir. Burada eynəklər cəmdir, amma söhbət eynə qabından gedir. Yəni qab fərqli-fərqli ola bilər. Orda yəni classes adjective funksiyasındadır. Ona görə də biz ikisini yan-yanadırsa, ikinciyə baxırıq uzlaşdırmalarda determinersləri seçəndə. Such a classes case case təkdədirsə a article ilə düzdür. Plusdakı such özü isimli constructionlarda istifadə olunur. Such plus isim ya da sifət plus isim. Yəni isim olur. Bir düzdür. İkidə so much ə, hani çoxlu bal. Bu düzdür. So much sayla bilməyən isimlərlə 3-də so little dogs bu səftdə iki struktur cəhətdən səhvdir. 1. so isimli strukturlara birləşməz. So little dogs olmaz. Bunda so little dogs olardı. İkincisi də ki, so əgər count faizlərə birləşirsə so many, so much, so little, so few. O zaman da so little əgər count faizdirsəsa little-dan sonra sayla bilməyən tək sim gəlməlidir. Yəni burada so little dogs hər iki cəhətdən də yanlışdır. 4-də e, sinni sayla bilməyən isimdə e artikl ilə vermirsə seç va onun yerinə viu olsa viu sayla bilən isimdir artiklla doğru olardı 5-də isə sadə lot of işlədirik. Elotofda saya bilən cəm, sayılmayan təklər işlənir. Yenə də baxın furniture shops iki isim yan-a gəlir. Burda birinci tərəf attributive noun-dur, yəni onu təyin edir. Əsas məsələ shops-la uzlaşdıracaq elotofu ikinci tərəflə. Ona görə də a lot of shops da doğrudurmu? 1 2 5 D variantı düzdür. 6-cı testə baxırıq. 6-da deyir ki, I have never seen tamamla so interesting movie olmaz, çünki so dedik ki, isimlə işlənə bilməz. O şərtdə işlənə bilərdi ki, Sıfatla ismini biz artiklla ayıraq. So interesting a movie olsa, o zaman düz olardı, amma so sifət plus isim gələ bilməz. B variantında a lot of films olardı, of u yoxdu. C variantında few varsa mütləq özünə so cəm isim olmalı idi. D variantında p-yə isimdir, so yenə də isimlə işlənməz. E variantında isə doğrudur. Such little kittens çünki çünki little əgər sayıla bilən isimlə işlənibsə o zaman balaca mənasını verir. Little kittens balaca pişik balaları. Saçla isimlə işlənirmi? İşlənir. Kittens isimdir, saçla işlənər. 6-da E variantı düzdür. 7-ci testdə isə a bucket of water, bir vədra su, yəni bu numerativlər haqqındadır. A bucket of water. Ondan sonra 2-ci də a jar of a jar of honey, a jug of milk, yəni bir qrafinka süd və a loaf of bread olacaq. 7-ci testdə də doğru cavab A variantı. 8-ci test mübtəda xəbər uzlaşmasına aidddir. Mübtəda xəbər uzlaşması, yəni baxacağıq ki, təklə, tək xəbər cəmlə, cəm xəbər götürəcək. A variantında from, from-dan öncüyə baxırıq. Yəni xəbərimiz, yəni isn't aslıdır from-dan öncəki sözündən öncəki sözlə. Close cəm olduğu üçün isn't olmaz bir səhvdir. 2. The taste of these apples. Yenə ofdan əvvəlki taste təkdədir, is ilə doğrudur. Deməli 2 düzdür. 3 in'dən öncəki milk sözü təkdədirsə izlə doğrudur. Yəni cümləmizin mübtədası e, yəni burada qlas sizi götürmürsüz söz önündən soranı e, stəkanlardakı süd deyir. Mübtədamız süddür. Söz önündən əvvəlki təkdirsə izlə düzdür. 2 4 doğrudur. 5-də də deyir ki the pictures she is looking at onun baxdığı şəkillər mübtədamız pictures şəkillər arla doğrudur. Deməli 2 4 və 5 y variantı düzdür. 3-də trousers izlə olmaz, 1-də close izlə olmaz, səhvdir. 9-cu testdə isə incorrect, yəni səhv axtarırıq. A variantında Tom and Peter's sister are sleeping. Bu kimi tipli suallara iki cür yanaşa bilərik, iki prizmadan baxa bilərik. 1, yəni Tom və Peter eyni adamdır, onların bir bacısı var ola bilər ya da ki gördüz ki xəbəri cəmdir, o zaman bir də baxın ki, yəni əndin sağı ilə solundakı ayrı-ayrı insanlardır. Yəni Tom bir insandır, Peterin bacısı da ayrı bir insandır. Mən deyirəm ki, məsələn, Tom da kitab oxuyur, Peterin bacısı da kitab oxuyur. Peterin bacısı kitab oxuyur. Tom da kitab oxuyur. Yəni ikisi də ayrı-ayrı insanlar kimi nəzərdə tutulduqda xəbərdə cəmdə olur. Yəni bu struktur düzdür. E, bu cür yanaşanda düzdür. Amma yox desəsiz ki, yox, nəyə görə ikisində bir əs var? E, o zaman xəbər təkdə olmalı idi. Bəli, o ənənəvi bildiyimiz qaydadır ki, əgər bir bacı bir dənədirsə, Tomun və Peterin bacısından söhbət gedəndə o cür olur. Amma belə də də yəni hərəsini ayrı-ayrı adam götürürsən ki, Tomun və Peterin bacısı yox, Peterin bacısı və Tom ayrılır -ayrı iki nəfər onda ar olur. B-də yenə düzdür da Tom və Peterin bacısı yatır. Yəni deməli Tom və Peterin bir bacısı var. Bunlar eyni ailənin uşaqlarıdır, bu düzdür. Jeta yenə də düzdür ki, hərəsində bir s var. Tomun da bacısı, Peterin də bacısı. Burada cəm götürülübdü. Bunları bilirsiz. D variantında isə hərəsində bir s var, amma özünə soy gələn heyə sözü saçdır. Saç da sayıla bilməyən isimdir. Yəni düzdür, hərəsində bir s varsa ismi cəmliyirik, amma cəmliyə bildiyimiz isimlər olmalıdır. Bu saç sözünə aid deyil. Ona görə də bu da doğrudur. Yəni Tomun da saçı, Peterin də saçı. İkisində bir s qoysaydı səhv olacaqdı, çünki bədən üzvləri saç ortaqlı ola bilməzdi. E variantında isə hərəsində bir s varsa parents cəmdə olmalı idi. Tomun və Peterın parentləri, valideynləri cəm olmalı idi. Elə bizə də səf lazımdırsa cavab E variantı. 10-cu testdə bizə düzgün possessive case, yəniyilik halı lazımdır. A variantında hər zaman deyirəm ki, cümlənin bucür sizə test düşəndə apostrof s-dən sonra ing varsa, ed varsa bax bir dənə A və E bəndlərinə baxın, hələlikik. A variantında apostrof-dən sonra edli fel var, E variantında inqli fel var. O zaman cümlədə digər bir xəbərə baxacaqsınız. Cümlədə başqa bir xəbər varsa, bu possessive case ola bilər, çünki bundan sonra da bir isim gələcək. Amma cümlədə yeganə bir dənə xəbər var, o da apostrof-dən sonra gəlibdəsə, bu 100% yüz possessive case deyil. O zaman bu has in isin qısaldılmışıdır deməkdir. Məsələn, A variantında Ben's cleaned the room today. Bu cümlənin xəbəri nədir? Hərəkət bildirən söz 1 dənə cleaned O da apostrof estən sonra gəlibdirsə bu possessive case deyil. Deməli bu has cleaned. İndiki bitmiş zamandır. E variantında da baxın the woman's dressing her new dress. Burda fel yoxdur. Fel ancaq dressingdir və bir dənə fel var. O da apostrof estən sonra gəlibsə deməli ingdirsə bu da is dressingdir. A və Y heç biri possessive case deyil. B variantında a few weeks rest few varsa o dəqiq biz özündən sonraki ismi cəmləməlik weeks-i cəmləyərkən s-və k-ə bitişməli idi səftdə um, sonra C variantında the sportsmen taken the second place in wrestling idmançılar güzə e, deməli güləşdə ikinci yer tutdular. Yenə də second place in wrestling burada fel yoxdur. Fel hansıdır? taken. Harda gəlib? apostrof-dən sonra. Cümlədə bircə dəfə fel var. O da apostrof-dən sonra gəlibdirsə, bu possessive case deyil. Bu has taken-dır. İndiki bitmiş zamanda ordakı sadəcə participle 2-dur. D variantında the women's Dressing room is at the end of the corridor. Görürsüzmü? Bu cümlədə is var. Am, is, are verb, yəni bunlar özü də xəbərdir. Aha, cümləmizin xəbəri varsa, deməli apostrof s-dən sonraki gələn o ing, o ed, o artıq təyin funksiyasında. O özündən sonraki ismi təyin edir sadəcə. Deyir ki, qadınların geyim otağı. Hansı otaq? Geyim otağı və bu yiyəlik haldır. Çünki qadınların otağından söhbət gedir, sadəcə araya təyin giribdi. Ona görə də doğru cavab devə 11-ci sualda düzgün variantisdir. 1-ci səhvdir, çünki ship qoyun sözü s qəbul etməz. 2-də 3-dən sonra kilometrəsi cəmdə olmalı idi s yəni bitişməli idi sözə. Səhvdir. 3 iki səbəbdən səhvdir. Birincisi, Azərbaycan dilində biz 100 min milyon deyirik, amma inglislər bu 100 min milyonu tək demirlər, qarşısında e artiklı ya da one olmalı idi. İkincisi də ki, hundred özü miqdar saydığsa, miqdar sayından sonra gələn ismi cəmləməliyik, əgər o say 1 deyilsə, ondan sonra years olacaqdı. Yəni bu iki cəhətdən də bu səhvdir. Dörd də doğrudur. Bakının parkları, yəni cansız olsa da bilirsiz ki, yer adları, ölkələr istifadə edə bilər. Yiyəliyə apostrof es qəbul edə bilər. İnsan adlarının önündə mister varsa bir adamda apostrof s ilə doğrudur insan, yəni 5 düzdür. 6-ncıda insan adlarının önündə z artiklı varsa, o artıq to, yəni soyad bildirir, yəni soyad bildirir, nəsil bildirir. O zaman cəm deməkdir və z varsa s də bitişir. Bu da doğrudur. 4 5 6 D variantı. 12-ci testdə doğru variant istənilir. Information sayıla bilməyən tək isimdir. Deməli several olmaz. Several cəmlə işlənir iki a piece of numerative sözdür və sayıla bilməyən isimlərə birləşə bilər. A piece of music, a piece of information, a piece of furniture. Deməli bu doğrudur. 3-cüdə an interesting information olmaz çünki sayıla bilməyən isim artikalla işlənməz. Qarşısında sifətin işlənməsi yenə də situasiyanı dəyişmir. E, verməyəcəkdik artikalla. E, yanlışdır. 4-də e, many sayıla bilməyən isimlə işlənə bilməz. 5-də e, some düzdür. Sayıla bilməyən isimdə də gələr, sayılan cümlədə də gələr. 6-da düzdür çünki saç isimlə işlənər. Deməli 12-ci testdə doğru cavab B variantı. 13-cü testdə bizdən compound noun, yəni mürəkkəb isimləri istəyir. Mürəkkəb isimlər A variantında booklet, let özü bəzi sözlərə birləşə bilər booklet kitapçallıf leaflet, yəni bu düzəltmə yaradır. Bir də ki editor in law-nu qarışdırıblar. Bu mother in law, father in law, editor in chief, editor in chief olur. Yəni bu da yanlışdır. Amma burada bir dənə məşrumdur, düzdür? B variantında championship. Ümumiyyətlə compound deyirsə, hansı sözlərdə də suffix varsa, şəkilçi varsa, yəni biz bunları derivative götürürük. Yəni championship səhvdir. C variantında butterfly, son in law, handwriting düzdür, mürəkkəbdir üçü də. D variantı qantında isə membership yenə də ship suffix var səhvdir. E variantında importance importance answer ans, suffix isə deməli derivativedir. Yanlışdır. 13-də C variantı olacaq. 14-cü testdə bizdən sayıla bilən isimləri istəyir. A variantında "save" oğru sayılır. "Rab"i iki cür götürə bilərik. Material kimi, resin kimi sayılmır, amma bilirsiniz, pozlama mənası da var. O zaman sayılır. "Grows" quş quş adıdır. Quşlar, heyvanlar, insanlar Bular sayılabilən simlərdir. Yəni götürürük, bench skamyada oturacaqdı. Bu da sayılır. Elə cavab A variantıdır. B variantında scenery demişik, sayılmır. View olsa sayılardı. C variantında leakage. Leakage sızma deməkdir. Məsələn, harasa su sızır, sızma sayılmır. Sanity o ağıllılıq, ağlı başındalığı deməkdir. State verb state yəni durum bildirən isimdir. Sayılmır. Eee, ondan sonra D variantında backwait. Backwait Azərbaycan dilindəki başaq deyirik. Əslində biz hamımız qreçka deyirik buna, qreçkası ayla bilmir. E variantında wine be-yə, wine şarabə pəvə sayıla bilməyən isimdir. Impression sayılır. Accommodation da belə ümumi sayılmayan isimdir. Qarşısında onu təsvir edən sifət olduqda artiklla işlənə bilər. O zaman sayıla bilən isim kimi, işlənə bilən isimdir. Amma wine beer varsa sayılmır. Doğru cavab A variantıdır. 15-ci testdə doğru cavab istəyir. A variantında they have so good ideas dedik ki, so isimlə birləşməz. So plus sifət plus isim olmaz. O zaman olardı ki, aralarında bir artikl verərdik. Məsələn, so good an idea. Yəni birbaşa sifət plus isim varsa so vermirik. B variantında these are such an attractive painting. Cümlə arla başlayıbsa, məcburuq ki, biz onu cəm davam etdirək. Yəni painting yox, paintings olsaydı düz olardı. Səhv oldu. C-də you like to have a lot of niece. Deyir? Niece insandır, bacı qızı, qardaş qızı, nephew, bacoğlu, qardaşoğlu. İnsanlar sayılırsa, a lot of-dan sonra cəm gəlməli idi. D variantı düzdür. So many times. Şey, bu o bunu dəfələrlə deyibdir. Time dəfə mənasında sayılır. So many times düzdür. So da many ilə işlənə bilər. E variantında isə enough sayıla bilməyən tək, sayıla bilən cəm isimlə işlənir. There isn't enough coins coins olmalı idi və plus r olmalı idi orada çünki coins ala bilirsə biz bunu inafdan sonra mütləqcə verməliyik. Ona görə də 15-də doğru cavab D variantı. 16-cı testdə cəm isimləri istəyir bizdən. A variantında handco thieves əl dəsmalları, Zeus düzdür. Trout sözü də balığın bir növüdür, trout deməli bunlar oruc musayevdə də var. Yəni tək də cəm də bir olan isimdir, amma trout özü məsələn Cambridge dictionary də onu 2 cür cümlənməsini də doğru hesab edirlər. Yəni bu trout həm cəmisim kimi, həm tək tək kimi gedə bilər. Həm də s ilə cümlənsə də, yəni doğru götürülür ə yəni bunu bizcəm götürə bilərik. B variantında roofs sözü f dəyişmir də bilirsiz. Cliff roof cümlələnəndə f dəyişmir. C variantında isə leaves yarpaqlar fv-ya keçəcəkdi. Pianoda is yox s ilə cümlələnəcəkdi. D variantında qəhrəmanlar sözü hero es olmalı idi. E variantında wolf bilirsiz ves fv-ya keçməli idi. Ona görə 16a düzdür. 17-ci testdə doğru cavab istəyir. 3-dən sonra days cəm də olmalı idi. B variantında ümumi isimlər, yəni sayıla bilən, təkdə olan isimlər qarşısında təyin edici ilə işlənir. Təkdədirsə adətən, yəni bu year sözü əgər birdə, bir də 1 ildirsə, o zaman a year olmalı idi. Səhvdir. C dəki xüsusi isimdir və siz bilirsiz ki, zaman bildirən yesterday, today, eləcə də ölkə adları, məkan bildirən sözlər biz bunları, yəni <coughs> verə bilərik. Yəni və yaxud da ki, birinci tərəfi insandırsa, heyvandırsa apostrofe ilə possessive sala bilərik. Yəni Americas Universities doğrudur. D variantında da this-dən sonra görəcəm dolacaqdı, çünki işarəvəzliklərindən 4 hərfi olanlar siz istət, təklə, bu 5 hərflə yazılanlarda da is-s cəmli olacaqdı. Birbaşa özündən sonra girls cəmdə olmalı idi. E variantında several cəmle eşləndiyi üçün week də cəmdə olacaqdı. Yəni s cəmdə olacaq odur ki, s bitişməli idi apostrof sonra qoyulmalı idi. Ona görə c variantı doğrudur. 18-ci testdə bizdən derivative, yəni düzəltmə isimləri soruşur president sözü düzəltmədir. Sözünün kökü preside, rəhbərlik etmək, idarə etmək, amma document, name bunlar sadə isimlərdir. B variantında hamsa düzəltmədir. C variantında worship, bilirsiniz ki, bu ship sözü həm lük-lük, lük-lük şəkilçisi kimi friendship olsa, derivativdir. Amma gəmi mənasını saxlayırsa sözlərin tərkibində warship, battleship o zaman bu mürəkkəbdir. Yəni ona görə worshipi götürə bilmərik derivativ. D variantında spaceship kosmik gəmi, yenə gəmi mənasındadırsa, o mürəkkəbdir. E variantında dancing hall, yəni compounddur. Ona görə də 18-də doğru cavab B variantı. 19-cu testdə doğru variantı soruşur. E, Hamsından noun plus noun constructiondur, yəni iki isim yan-yana işlənir. Ədəb burda fikir veririk ki, biz əsas ikinci tərəfi götürürük. Yəni ikinci tərəf əsas tərəfdir. Birinci tərəf olur attributive noun. Yəni o yəni biz hansısa bir təyin edicimi yazanda, article yazanda ikinci tərəfi nəzərə almalıyıq. Yəni 1, 2, 3, 4-cü bəndlərdə shop təkdirsə, car officer təkdirsə, o zaman biz məcburuq ki, onların article-ını verək. Yəni F13-ə shop a clothes shop deminki clothes cəmdir. Yenə deyirəm bu uzlaşmada birinci tərəf rol oynamır. O təyindir. A police car, a police officer olacaqdı. Amma e variantında cəm olduğu üçün police officers. O zaman e article verməyə də bilərik. Yəni bucuz article-siz də işlədə bilər. 19 e variantı doğrudur. 20-ci sualda doğru bəndi istəyir. Hələ ki bu tərəfdə olanlara baxaq. Söz önündən öncə furniture təkdədirsə ar olmaz. B-də də söz önündən öncə clothes cəmldədisə iz olmaz. Deməli A B səhvdir, 20-də. C variantında söz önündən əvvəl police cəmdədir, arla veriblər. Deməli düzdür. D variantında police cəmdir, izlə olmaz, səhvdir. E variantında in-dən öncə trees cəmdədir. Needs felə s artıranda cəm olur. No, felə s artıranda tək olur. İsmə s artıranda cəm olur. Yəni trees cəmdədirsə, o zaman felə s artırmamalı idi. Ona görə də Burda doğru cavab oldu C variantı. 21-ci sualda isimləri soruşur. A variantında advice düzdür, isimdir. Amma device-ın e, s ilə x ilə yazılanı isimdir, amma s ilə yazılanı icad etmək, planlaşdırmaq, quraşdırmaq fərqli-fərqli mənaları var. Device həm düşünmək deməkdir. E, ondan sonra deməli bu fel oldu. B variantında trust, inanmaq, bel bağlamaq, applaud, əl çalmaq feldir, getdi. C variantında practice. Practice sığa yazdırsa praktika etməkdir. Amma cına yazlanda o da isimdir. Burada sığlandılsa deməli feldir. D variantında elegance zəriflik, truth inam, həqiqət, doğruluq, düzdür? Refusal buların üçü də, yəni isimdir. Ondan sonra E variantında advise-ın deməli s ilə yazılanı yenə də feildi. Vicorage keşişin yaşadığı ev deməkdir. Usheret bu da teatrda işləyən, qadın qadında yol göstərən, yer göstərən qadındır, isimdir, amma advise-ın s ilə yazılanı feildi. Ona görə də 21-də doğru cavab oldu D variantı, hər üçü isimdir. 22-ci testdə, deməli, A variantında this call ex boss, deməli, bu doğru variantdır. Ümumiyyətlə bu cür testlərdə biz fikir veririk ki, işarəvəzlikləri bu yiyəlikdə işarəvəzlikləri özündən sonra birbaşa gələn isimlə uzlaşır. Amma xəbərə gələncə, xəbər possessive case-dən sonra, yəni apostrofe-dən sonraki isimlə uzlaşır. Yəni burada is boss-la uzlaşır. Amma this yanındakı isimlə uzlaşır. Yəni ona fikir verəcəyik hər zaman. This calex boss is. Bu doğrudur çünki boss təkdədir izlə. This beş hərfli işarəvəzli calex bu düzdür. B variantında yəni bunu təbii ki işarəvəzləri tanıyırsınız, dörd hərfli, beş hərfli hər zaman şagidlərə də qarışdırmasınlar deyə elə deyirik ki, yəni çaşmayın. This dörd hərfli təkdə, yəni calex olmayacaqdır. A C variantında this təkdirsə accidents-la olmayacaqdır. D variantında yenə də that traffic accidents. Traffic accidents ikisi bir yana gəlibsə təbii ki, ikinciyə baxırıq. Zətlə işlənməsi səhvdir. E variantında woman sözü kökündən dəyişirsə s qəbul etməz. Ona görə 22A. 23-cü testə baxırıq. 23-də swine biliriki, təki cəmi eyni olan isimdir. Yəni bu swine əgər xəbəri təkdirsə, deməni bir dənədir sheep this swine. Yəni o zaman biz bunun artiklını verməliyik. S swine deməli. Yoxcəmlisə artikl vermirik, elə olduğu formada qalır. A-da there is swine. Is deyirsə, deməli 1 donuzdur. O zaman S swine deyəcəktik. Səhvdir. B-də bilirik ki, swine S qəbul edə bilməz. Yanlışdır. C-də there was a little swine. A little-dan sonra sayıla bilən isim gəlirsə, deməli bu burada balaca mənasındadır balaca bir donuz deyə bilərik. Çünki burdakı e artiklı, swine-ın artiklı, yəni tək olduğunu göstərir. Təkdir deyə xəbərimiz də wasdır, təkdədir. Deməli bu düzdür. D variantında few swine ola bilər. Bir neçə donuz, amma o zaman da xəbərimiz yox, arolardı. E variantında isə much swine ola bilməz, çünki much sayıla bilməyən isimlərlə işlənir. Əgər swine, fish, sheep, s qabul etmirsə, o deməkdir ki, bunlar sayıla bilməyən isimdir. Bunlar cəmlənir cəmən məsə idi, xəbəri də cəm götürülməzdi. Sadəcə olaraq bunlar s artırılmır. Yəni maç olmazdı, meni olardı. Out of olardı. Ona görə burada doğru cavab c variantı. 24-cü testə baxırıq. Birdə a lot of gas. Düzdür, çünki a lot of ə, sayıla bilməyən isim işlənibdir. Bir düzdür. İkidə many little geese. Çoxlu balaca quzlar. Düzdür. Çünki burdakı little balaca mənasındadır. Çoxlu balaca quzlar. Manydən sonra sifət gəlib, sonra isim gəlibdir. Many ilə də geese uzlaşır. Yəni menecəm, işcəmlə işlənir, qisdə cəmdir. 2 düzdür. 3 səhvdir, çünki so little lies olmaz. Əgər little balaca mənasındadırsa, o zaman so ilə isim axı uzlaşmır. Yox desək ki, so little count firesdir, o zaman da so little count fires özündən sonra tək sayla bilməyən tək sim istəyir. Ona görə 3 yanlışdır. 4-də waits sayıla bilməyən isimdə cəmlenməz. 5-də such few olmaz, so few olardı. 6-da such little lies. E, yəni elə balaca e, birələr, balaca birələr, yəni little burada balaca mənasındadır. Such da isimlə işlənir. Burada lies cəmdədir, artiklsız olacaqdı ona görə də. Yəni 24-də doğru cavab D variantı 1 2 6. 25-ci testə baxırıq. Ana və cups olmaz. Bu oflu birləşmədirsə, bu determinerslər, yəni ofdan əvvəllə uzlaşır. Another cup olardı. Ana özə sayla bilən təksimlə işlənir. B-də də, də bağ ofdan əvvəl glasses. Bu şüşə deyil ki, yəni some glasses, glass stəkan deyir. Partitivdə isə, yəni önündəki Gəla sayıla bilən isimdirsə, some glass siz olacaqdır. Necə ki C-də, C-də düzdür several glasses. D variantında a little bags olmaz, yəni balacadırsa, onda sifətdirsə e ilə bags niyə olsun? Yox, a little quantifiers olanda da sayıla bilməyən isimlə işlənir. E variantında da little ə, sack ə, özü çuval sayıla bilən isimdir. Ə, little quantifiers kimi sayıla bilənlə olmaz. Deyək ki, balaca olardı, onda da sack təkdədirsə a little olardı deyərdi balaca bir çuval ona görə 25c 26-cı testə baxırıq. A bar of soap. Olar a bar of chocolate olar. 1D. 2 a bunch of. A bunch of həm salxım, həm dəstə deməkdir. A bunch of flowers, bananas, keys, grapes deyə bilərsiniz. 2A-da. 3də a chunk of bread, çörək qırıntıları, düzdür? 4də a pair of stockings, yəni bir cüt çorablar. Biz bir cüt çorab deyirik. 26A. 27-ci testdə bizdən səfi soruşur. Whose shop is that? Bu doğrudur. Shop təkdir, is that. B variantında this glove doesn't belong to me. Bu da düzdür. Çünki, məsələn, bu bir var trousers, yəni bu bitişik formatdadır da biz bunu tək götürüb şalvarın bir qıcını istifadə edə bilmirik amma bu ayaqqabıdır, çorabdır, əlcəkdir. Buların bir tayı mənasında tək də ola bilər. Ayaqqabın bir tayı hani çorabımın bir tayı hani orada siz onu məsəl tək verə bilərsiniz. Ayrarlıqda da, yəni bu yapışıq bitişik deyil, yəni. Burada da bu məнадakı məsəl bu əlcəyin tayı mənim deyil. Bu doğrudur. This glove. C variantında the gloves that she wore is there. Gloves axı əlcəklər cəm ismdirsə is ilə olmaz. Bizə də səf lazımdırsa, ona görə də C səfdir. The gloves is. D variantında spectacles v47-də that pair of shoes düzdür. Pair of shoes doğrudur. Pair tək olduğu üçün zətlə zəttə, yəni birbaşa özündən sonra tək sim gəlibdir. Yəni 27-də C səhvdir. 28-ci testə baxırıq. 28-də düzgün possessive cases deyir. Possessive case-lərdə A variantında bilirik ki, dükan adlarıdır. Florist, butcher's qəssab, baker's, yəni bular cəmlənmir. Cəmlənmədən də bu formada elə possessive case götürülür. A düzdür. B variantında deyir ki, film Step Mothers ögey analar haqqı haqqında idi. Step Mothers burada cəm verilibdi. Bu iyyəlik hal deyil. Çünki əgər iyyəlik hal desəm, məsələn, deyərdik ki, ögey anaların problemləri, Step Mothers problems. Onda dəyərdim mən possessive case-di. Amma burada yəni Step ə, film haqqındadır ögey anaların nə? Qaldı yarmışı yoxdur, tamamlanmır bu ifadə. C variantında the butcher's checking, yenə də cümlənin yeganə xəbəri checking-də o da apostrofdən sonra gəlibdirsə, bu is checking deməkdir. Possessive case deyil. D variantında insan adları, yəni o böyüklə yazılan hərflərlə yazılanların qarşısında z varsa, s bitişməlidir. Soyadlar olur o zaman. Və E variantında insan adları, yəni o böyük hərflə yazılanın önündə Mr, Mrs varsa, s bitişməməlidir, çünki bu bir adamdır. 29-da piece of furniture-da burada piece sözlərini qarışdırmaq olmaz. Bir var piece parça, hissə, bir var sül. A variantda sül hi veribdi. Bir sül mebel olmaz. A piece of piece yazılan olmalı idi. B variantında part sayıla bilən tək simdirsə qarşısında e part olacaqdı. C variantından bilirsiniz ki, a school of fish bu doğrudur. Yəni deməli, isimlərin topasını, dəstəsini, bildirən sürüsünü bildirən sözlər ki var, balıqla da biz school of school işlədirik. D və E variantlarında isə 2 kilo berries 2 e, olmalı idi. Və ya həqiqətən E variantında bir dənə alma 1 kilo ola bilməz axı ə kilo deyirsənsə o zaman da 1 kilo almalar olacaqdı. Yəni Azərbaycan dilində 1 kilo almalar demirik, 1 kilo alma deyirik, amma ingilis dilində bilirsiz ki, bu ə, isim mütləq cəm olmalıdı bu zaman a kilo of apples olardı. Doğru cavab C variantı. 30-cu testdə isə staff ə, kollektiv isimdir. Yəni bu kollektiv isimlər həm təkdə, həm də cəmdə götürülə bilər. Bu zaman bir neçə ə, fikir verəcəyiniz şey var ki, ən birinci fikir verisiz cümləndə əvəzliklərə, təyin edicilərə. Məsələn, burada staff gəlir cümləyə diqqətli olun. Baxırsınız ki, they deyir. They a new working condition. Məsələn, it is desəydi, onda bunun xəbərini iz götürərdiz. Amma digər təyin edici söz, əgər onu təyin edən sözcük verilibdirsə, siz də xəbəri can verəcəksiz. Ən sadə qaydası budur. Ondan sonra da məsələn deyir ki, bu staff sözü məsələn decide gəlirsə, hope gəlirsə ümid edirlər, qərar verirlər. O zaman adətən xəbərləri cümlə olur. Və bir də sual versək, məsələn who-nun yerinə who ilə sual verilsə xəbəri cəm olur. Wouldla sual verirsə xəbəri tək də olur. Yəni nə sualın cavab versə xəbəri tək də olur. Who ilə sual verirsə xəbər cəm olur. Yəni heç bir köməkçi vasitəniz yoxdursa cümlədə o kimi qaydalara baxmaq lazımdır. Amma burada Z var deyə onsuz da cavabımız olacaqdır. R, R olacaqdır. Is olmayacaq, Z-yə uzlaşmayacaq. Shall ola bilməz çünki Aisha will olur. 3-cü şəxsin tək edə cəmi də willdir. D variantında will be not happy ola bilməz çünki not will be-nin arasında işlənməli idi. Will not be olardı. E variantda have not happy deyilən bir şey yoxdur, çünki to be happy ifadəsidir. Happy-ni biz to be ilə verməliyik. Have vermisənsə, onda sən onu indiki bitmiş zamanda verib have been happy etməzsən. Amma bu happy-ni cümlədə fel etmək üçün biz bunun to be-sini verməliyik. Doğru cavab oldu B variantı. 31-də hissələri birləşdirmədi. Yenə a bar of chocolate, soup, batə də ola bilər. Yəni bir paket, bir qutu yağ o mənada istifadə bilər. A piece of sayıla bilməyən isimlərlə birləşə bilər. A piece of music, furniture, a 2A. 3də sheet of a, bir list kağız da ola bilər, bir list şüşə də ola bilər. A, burada isə paper doğrudur. A pinch of da bir çimdik, şəkər bir çimdik, duz ola bilər. A pinch of sugar. 31 doğru cavab B variantı. 32-də səfəli soruşur. Such a lot of gas olayın. Bu düzdür. Sayıla bilməyən isimlə işlənir, saç da isimlə işlənir such a lot of yani olur da count words-dan bilirsiniz ki such a lot of doğrudur e, və a lot of-dan sonra salacağam, sayılmayan tək düzdür. B-də so cool so sifətlə işlənib, düzdür. C-də such a furious man, necə qəzəbli bir adam. Such e, yani özünə söz sifət + isim. İsmi təkdədir, article-da var, düzdür. D-də such little puppies. Such əgər sayıla bilən isimlərlə işlənibsə, balaca mənasındadır. Elə balaca it balaları, yani bu da doğrudur. 32-ci testdə 32-ci testdə E variantında so little chickens deyir. Bu isə yanlıştır, çünki ə, əgər balaca mənasındadırsa, o zaman so isimlə işlənmaz, saç işlənər. Yox, count virusdsa so little o zaman sayılabilməyən isimlə işlənməli idi. E səhvdir. 33-cü testə gəldik. Yenə də bunu artıq belə bir qaydanı izah etdik ki, yəni iki cür yanaşa bilərik. Birincidə hər şeyə diqqətli oluruq ki, Yəni Ted və Jack-in bir bacısı desə, bunu izləyə verər. Amma ə, biz Jack-in bacısı və Ted otururlar. İki nəfər oturur. Biri Jack-in bacısıdır, biri də Ted-dir. Neçə nəfər oturur? İki nəfər oturur. Onda da biz arsitting deyə bilərikmi? Deyə bilərik. Deməli A düzdür. B niyə səhvdir? Çünki ə, yuxarıdakı kimidirsə, yəni Əgər T və C-nin bir dənə bacısı, yəni ikisinin ortaqlıq bir bacısı var və biz onu deyirik ki, T və C-nin bacısı oturur. Onda da bir nəfər oturursa iz olardı. Yox, yenə də ayrı-ayrı nəzər oturur demirik də. Burada tip bacısıdır, nurse deyirik. Sanitarkadır deyirsiniz. Yəni amma artıq burada R deyirsə, bu deməkdir ki, iki nəfərdir. Düzdürmü? T də ayrı, R özü deyir ki, sənə ayrı-ayrı götür. T bir nəfər, C-nin bacısı bir nəfər. O zaman təsəvvür edin bu həkimdir, müəllimdir axı cəmdə verməli iki nəfərdən söhbət gedirsə nurses olardı. C variantında deyir ki, çəkiləri normaldırmı? İkisinin bir çəkisi ola bilməz də, yəni ortaqlı götürmürük, ayrı-ayrı tədin öz çəkisi, cəkin öz çəkisi, hərəsində s-ni yazmalıyıq. D variantında isə hərəsində bir s varsa cousins olmalı idi. İz də yox, ar olmalı idi. E variantında isə Tədin və Cəkin işləri çətindirmi hərəsinin bir s olması doğrudur çünki tędində işi cəkində işi ağırdı amma iş tayla bilmirsə arla yox izlə olacaqdı ona görə 33 doğru cavab a variantı 34-cü testdə information sayıla bilməyən isimdir. Sayıla bilməyən isimdirsə not e olmaz, n olmaz, çünki an artikalla işlənə bilməsi sayıla bilməyən isimlər ana və sayıla bilən təksimlə işlənər. D-də fu sayılan cəmlə işlənələr information sayılmır. No isə düzdür. No sayıla bilməyən isimlə də işlənə bilər, sayıla bilən təklədə, sayıla bilən cəmlədə işlənə bilər. Cavab y. 35-ci testə baxırıq. 35-ci testdə, yəni bu quiet, quiet çaşmamaq üçün birinci yadda saxlayırıq ki, Azərbaycan dilində sakit t ilə bitir. İngilis dilində də bu, ə, yəni bu quietlərdən t ilə bitəni, yəni sakitdir. İki, yəni həm Azərbaycan dilində sakit t ilə bitir, ingilis dilində də bu quiet, yəni t ilə bitəni siz götürürsüz sakit. Və bunların tələffüzü fərqlidir. Məsələn, sakit özü quiet quite kimi tələffüz olunur. Amma olduqca, ə, xeyli ə, olan o zərf isə quite-dır. Quite, quite. Deməli bu quite, yəni t ilə bitməyən, t ilə bitməyən isimlə işlənə bilməz. Bu zərfdir. Bu isimlə işlənmir. Bu sifətlə işlənir və ə, sifətin qarşısında işlənə bilər. Yəni birbaşa isimlə birləşdirə bilmərik. Amma o t ilə bitən ki var, quite Yəni bu necə ki normal bildiyimiz sifətlər kimidir da, yəni long, short, quiet də eləcür sifətdir. Sifət harda gəlir? Təyin etdiyi ismin önündə. Və məsəl deyirəm ki, a big box. Harda gəldi artikl? Sifətin önündə bu da elədir. Yəni bu t ilə bitən normal götürün ki, adicə sifətdir. Big, small kimi. O ismin önündə işlənəcək. Əgər isim təkdirsə, quiet t ilə bitənin önündə artikl olacaq amma obirsi, yəni o bir şey, yani o quiet olan zər, o isimlə birləşə bilməz. E, Oldumu? Yəni o zərfdir çünki. İndi bu prizmadan yanaşırıq, 35-ci suala baxırıq. A-da deyir ki quiet e. Bax görürsünüzmü? t-la bitən sifətdir. Düzdümü? Sakit bir küçə demək istəyirsənsə deməlisən ki a quiet, a quiet street. Da artıq quiet, məsələn, orada quiet-ın e-lə bitən olsaydı quiet. O zaman düz olardı. Deyərdi ki tamamilə sakit bir küçə. Quiet calm street amma burada sakit təzədən sakit olmayacaq. B variantında der ki quiet calm streets, yəni tamamilə sakit küçələr. Bu düzdür. Tam sakit küçələr. Çünki burdakı o quiet zərftir və sifətin önündə gələ bilər. Zərf sifəti təyin edə bilər. Onu ona onun yanında işlədə bilər, düzdür? C variantında isə yenə də baxın bu t ilə bitməyən, yəni quiet ismin yanında gələ bilməz. Səftdir. D variantında isə yenə də street, baxın, önündə quiet düzdür. Çünki sakit küçə. Amma küçə xısa yıla bilər, onda on article-ını verməlik ki, tamamilə sakit bir küçə deməlik. Yəni quiet e ilə bitəndən sonra mütləq e artiklı lazım idi. Quiet e quiet street olmalı idi. E variantında isə yadda saxlayırıq ki, so, too, how bula sifət və zərflə işlənir. Yox, əgər day mütləq sifətdən sonra gələn isim, isim də varsa, onda biz onları artiklın ayırmalıyıq. Deməli ki, to calm straight olsaydı düz olardı. Amma belə də to so, so kimidir. So to birbaşa sifət plus isim olanda artiklsız istifadə edilə bilməz. 35-də doğru cavab B. 36-cı testə baxırıq. Very e olmaz. Every olar. Yəni e article verinin önündə işlədə. A very stupid person. Çox səfe bir insan. A7 mi? B variantında isə person təkdədirsə mütləq onun article-ını verməlik. A rather stupid person da deyə bilərik. Rather a rather stupid person da. Çünki rather-in sağında da, solunda da article olar. C variantında since sözü sayılmır article-la olmaz. Be olsaydı doğru olardı. D variantı doğrudur. A the hard work olduqca çətin iş. Work də sayılabilmir deyə artikl olmayacaq. E variantında questions ramdadırsə onda e artiklı nəcisdir. Yəni yanlışdır. 36 D variantı. 37-ci testdə the number of the number of haqqında da qayda. Burada bir şeyi yadda saxlayırıq ki, bir şey yox be neçə şey. N number of cəmsim cəm xəbər. Z number of cəmsim tək xəbər. Və bunların ikisinin də yeganə fərqi elə xəbərin birində tək, birində cəm olması deyil. Yəni burada belə yada saxlayın ki, e artiklı olan yerdə burada tərsi nədir? E artiklı olanla cəm xəbərdir. Z artiklı olanla tək xəbərdir. Yeganə fərqləri də bu xəbərin təkdə olması deyil ha. N number of çoxlu deməkdir. Amma Z number of sayı deməkdir. Nəyinsə sayı get-gedə artır, nəyinsə sayı azal. Yəni bu sırf sayla bağlı bir şeydir, the number of. İndi baxırıq. The number of things are made. Bu düzdür. Fərqli çoxlu şeylər hazırlanır, cəmsim, cəm xəbər bir düzdür. 2. The number of things that are made every year is 900. Bu da düzdür. Burdakı xəbər elə birbaşa ardəylə tələsməyin. Məsələn, əgər budaq cümlələrdə məlumatınız varsa, Burda relative clausedur. Yəni bu budaq cümlədəki ar, yəni sinks-ə aiddir. Mən deyirəm ki, the number of things that are made every hal hazırlanan şeylərin sayı uh, 900-dür. Yəni burda the number of things baş cümlə budur. The number of things is xəbəri is-dir. Bu düzdür. Sadəcə araya clause gəlib də budaq cümlə gəlib də. O da ki, sinks cəm olduğu üçün ardır. Yəni yoxsa sadə bir cümlədə niyə iki xəbər olsun ki? Niyə artı iz olsun ki? Yəni əgər bir sadə cümlədə, yəni cümlədə iki xəbər varsa, deməli burada iki cümlə var, iki clause var. Onda da yəni iki xəbər varsa hələ özünümüptudası ilə uzlaşacaq. The number of ə, burada, the number of things, yəni the number ofa görə is is can təkdədir, yəni düzdür 1 2 və sayı deməkdir. 3də ümumiylə yanlışdır, iki tərəfdən yanlışdır. Birincisi, Zenamburovla xəbəri tək olur. Amma burada xəbəri tək versəydikdə yenə də səhv olacaqdı. Çünki Zenamburov apple trees, almaların sayı is cut artıq olmayacaq. Məsələn, is cut alma, alma ağacları enamburov olsaydı mən deyərdim ki, çoxlu alma ağacları kəsilir. N number of apple trees are cut vur cut olardı. 4-də də N number ofla cəm xəbər veririk, o da yanlışdır. 1 2 cavab A. 38-ci testə baxırıq. 38-də 1-də What's Anderson's and James's house? Yəni that is house okay. Amma ə, Anderson'un da James'in də hərəsində bir S olanda house is cəm olacaqdır. Ona görə yanlışdır. B variantında isə, B variantında isə deməli, 'those' deyirsə 'houses' deməlisə. Siz deyirsiniz ki, onlar Anderson və James-in evləridir. Axı 'those' deyirsə isə 'houses' gətirməyə məcburuq. Axırını cümlə gətirəcək. C variantı Anderson və James-in bir evi. O zaman 'house' tək, 'this' də tək. Deməli, 38-də C variantını doğru götürürük. Və James-ə gələndə sözün sonu 's' ilə bitən insanlarda, yəni bilirsiniz ki, yiyəlik məsələsi apostrofdollar, apostrofesdolar də variantında isə it is house deyir təkdədir. Amma yenə də hərəsində bir s qoyubdursa, o zaman Andersonun ayrı evi, Jamesin ayrı evi, burada house yazacağımız eləmlidir və it is yox, the are götürməliyik. Yox, those götürməliyik. E variantında isə bu böyük hərflə yazılıbsa, yəni bu insan adlarının önündə z varsa, soyad bildirir və z varsa s-i də bitişdirməliyik biz. Ona görə yanlışdır. 38-də c variantı düzdür. 39-cu testdə isə only-nin count e, nouns-larla işlənməsi də yadda saxlayırıq. Only few, only a little, only some və salam. Qalanları səhvdir. Yəni only few yoxdur. Only few. Only little yoxdur. Only a little. Only a lot of yoxdur. Yəni mən sadəcə bir az, sadəcə bir neçə deyirəm, sadəcə çoxlu necə deyək? Only a lot of deyəmişə şey yoxdur amma 4 əgər only a little plus sayla bilməyən təksimdirsə, düzdür. Only a little flower, yəni برابر the little flower deməkdir. Çox az un, yəni yetərsiz qədər un deməkdir. Yenə də 5-də deyir ki, only a lot of yox. Deməli, burada hamısı səhv oldu. 1 4 düzdür. Kirisində də deyir ki, only a few bowls of rice. Only a few üstə gələcəcək. Bu da düzdür. Deməli 4 6 cavab B variantı. Unutmuruq only a little, only a few, only some. 40-cı test yenə only haqqındadır. Bir var only-nin quantifiers kimi işlənməsi, yəni quantifiers-ların qarşısında onları təyin edən kimi, iş, təyin edicisi kimi də istifadə oluna bilər, zərf kimi də. Həm də only particle də ola bilər, cümlədə yerini dəyişə bilər. Yəni vurğuluyuruq ki, sadəcə və yerini dəyişə bilər hansı üzvü vurğulamaq üçün işlənirsə, onun yanında gedə bilər, yəni. Məsələn, A variantında only little boys can attend. Sadəcə balaca oğlanlar iştirak edə bilər. Yəni only little boys, yəni burada sadəcə particle-ı vurğulayırıq bunu ki, yəni sadəcə balaca oğlanlar, başqa heç kəs iştirak edə bilməz. Yəni bu mənada ola bilər. Yəni burdakı only little count fires deyil ki, yəni sadəcə sifətdir burada, kəmiyyət bildirmir, adjective-dir. Yəni balaca oğlanlar deyir, iştirak edə bilər. Yaxud biz bu only-ni bu particle olanda cümlədə istənilən yerə dəyişə bilərik bunu particle-da keçəcəksiz. Məsələn, Little boys can only attend deyə bilərlər ki, məsələ, balaca oğlanlar sadəcə iştirak edə bilər. Məsələn, özləri çıxış edə bilməzlər, sadəcə iştirak edə bilərlər. Yəni nəyi vurğuluyursa only particle kimi həmin üzvün yanında gəlir və burada doğrudur. Gəlin baxaq görə digər variantlar niyə səhvdir. Only count faizlərla işlənəndə deyirik ki, only a little olur. Amma only only a little özünə söz sayılabilməyən təkisim olardı. Düzdürmü? only a little boys artıq burada sən onu anca balaca oğlanlar götürəcəksənsə, balacadırsa boys cəmdir, niyə artikl olsun? Only a little quantifiers kimi niyə cəmli olsun? Sayıl isimli olardı. C-də only a lot of olmur. Only a lot of istifadə etmirik. Only a little, only a few, yəni bunu da özlərindən sonra isimlərini düz verməliyik. D-də only two saxoflower voz yox, were olardı. Axı 2 çox aldan gedir söhbət. Of-dan əvvəl cəmdirsə were olardı. E-də of-dan öncə title təkdir only the title of the film has to be written anca filmin başlığı yazılmalıdır ofdan əvvəl təkdirsə have yox häz olardı 40 a düzdür yəni 40-da a-da only-nin particle falan məsələsində particle mövzusuna keçəcəksiz yəni ondan da narahat olmayın yəni particle-nin izahı da var yəni kanaldan da baxa bilərsiniz oradan da öyrənəcəksiniz 41-ci testə baxırıq. 41-ci testdə 1-ci də Ramiz Rövşənlə Əli Kəriminin şeirləri bu hərəsinin birəsi olmalıdı. Bu ortaqlıq ola bilməz. B variantında mais bu kökündən dəyişən isimlərin yərikalı sadəcə apostrofla yox, apostrof s ilə düzələrdi. B yanlışdı. C variantında hərəsində bir s varsa, Carolina-nın ayrı, Jack-in ayrı oyuncaqlarıdırsa, o zaman biz oyuncaqları da cəmdə verməli idik və arla verməli idik. D variantında customers problems müştərilərin problemləri düzdür. Mənim məsuliyyətim müştərilərin problemlərini həll etməkdir. Elə D variantı düzgün bəntdir. E variantında isə my father-in-law's finger was broken. Birincisi məna yanlışdır. Mənim qayınatalarım olmaz. Bir qayınata olardı. Lap tutaq ki, mənanı nəzərə almasaq da, qayınatalar cümlədədirsə, əgər onların da qayınataların hamısının da bir barmağı ola bilməz axı finqə tək olsun ə qaynatarların hamısının bir barmağı sındı da olmaz. Yəni fingers jammed olardı, were broken olardı. Ona görə də 41-də doğru cavab D variantı. 42-ci suala baxırıq. Burada həm də mənaıya fikir verəcəyik. You need so little experience for being able to do this hard work. Burada so little experience düzdür quruluşca, amma deyir ki, bu ağır işi görmək üçün sənə çox az, yox dərəcəsində təcrübə lazımdır. Məna düz gəlmir, yəni. Çünki so little yetərsiz qədərdir. Yetərsiz qədər təcrübəmiz varsa necə ağır çətin işləri biz görə bilərik ki? yanlışdır. B-də their knowledge of math isn't enough so they can't pass the exam. Onların riyazi bilikləri kifayət deyil, belə ki onlar imtahandan keçə bilməz. Bu doğrudur kuruluşda mənanədə. C-də they were hard on large sayı ilə çalışırlar. Ona görə də if you pozitiv mənanədədir. Yəni çoxlu insanlar, bir neçə insanlar inanırlar ki, onlar imtahana keçə bilməyəcəklər. Axı sayı ilə çalışırlarsa biz burada ə, yəni məna düz gəlmədi. D variantında so elotof yox, such elotof olar. So-dan sonra article gəlmez. Sonra artıqıl olmaz. E variantında isə such reliable that such that constructionun arasında isim olmalıdır. Sol zətdə sifət, e, zərf ola bilər. Son reliable zət olmalı idi. 42, doğru cavab B. 43-cü testdən Mr. Sanford called me yesterday. Possessive case axtarırıq. Birdə ümumiyyətlə possessive yoxdur. B variantında yenə də baxırıq da ki, s-dən sonra ing varsa, ed varsa, digər bir fel də olmalıdır ki, bu bizim possessive case olsun yaxud da ki, bu məsələn verbal noun ola bilər. Yəni feldən yaranmış isimdə ola bilər. Ona görə baxırıq görə məsələn Mr. Sanford calling me so much makes me really annoyed məni həqiqətən qıcıqlandırır. Makes burada xəbərdimi? Hə. Sadə cümlənin iki xəbəri olmaz. Sadə cümlənin bir xəbəri olar. Burada da makes xəbərimiz onsuz da var. Ona görə də bir cümlənin bir xəbəri var sadəcə. O birsi isə Mr, deməli, Mr Sandfordun mənə zəng vurmağı, zəngi, e, yəni artıq burada elə possessive case götürə bilərik. Ona görə B düzdür. Mr Sandford deməli Sandfordun zəngi calling me mənə zəng vurması so mənə bu qədər çox sanki vurması məni qəzəbləndirir. Nəyi? Mr Sandfordun zəng vurması. Zəngi, yəni burada ə, deməli possessive case-də. Amma C-də baxsanız, məsələn, Mr Sandford is calling me without stopping deyir. Ə, burada deyir ki, stop da xəbərdir də, xəbər deyil. Sözəndən sonra gələn aydıncılər gerund-dur. Onlar cümlənin ə, təsriflənməyən, ə, yəni non finite forms-dur. Yəni biz onları cümlənin xəbəri götürmürük. Ona görə də yəni burada is calling deyir. Bu possessive case ola bilməz. Çünki xəbərimiz callingdir burada. D variantında da deyir ki, Mr. Sandworth was calling those girls just for scolding. Sadəcə danlamaq üçün onlara zəng vururdu. Yenə də burada zəng vurmaq calling xəbərdir. Yəni possessive case deyil. E variantında da deyir ki, onları partiyaya dəvət etmək üçün qonşularına zəng vurdu deməli has called olacaq. Burada yenə də for inviting deminki, yəni bu xəbərdir. Hamsını görsəniz ki, çaşdırıcıdır siz baxarsınız ki, invite də dəvət etmək xəbərdir. Onda mən possessive case götürürəm. Xeyr, götürə bilmirsiz. Çünki söz önündən sonra gələn bu for inviting, dəvət etmək üçün, gerund to, for schooling, gerund to, without stopping gerund to, yəni bunlar cümlənin xəbəri hesab edilmir. Bunlar gerund to təsdiqlənməyən formalardır və gerundlar cümlənin mübtədası olur ya da tamamlığı olur. Xəbəri yox. Və biz də burada götürdük. 43-də doğru cavab olaraq B variantı. Əslində elə mövzular var ki, məsəl siz bunları ə close-ları keçəndə, ondan sonra gerund participle-ı keçəndə daha dərindən dərk edəcəksiniz. Amma ən azından indi də possessive case-də siz məna açada, yəni possessive-dirsə bu yiyəlikdir, kiminizə deməkdir. Mr. Sandfordun zəngi, zəng vurmağı, onun zəngi məni qəzəbləndirir. Burada possessive var. Amma o mənə zəng vurdu, nəsə üçün zəng vurdu, artıq burada təbii ki, possessivlik yoxdur. 43B 44-cü testə baxırıq. Uncountable noun, sayıla bilməyən isimləri deyirsə, məsələn, ərikdir bu sayılacaq. Təbii ki, meyvə özü sayılmayan sözdür, fruit, ə, amma meyvələr özləri sayılır. B variantında count növüdür, sayılır. Bizə sayıla bilməyənlər lazımdır. Gətiririk. Lamp numerative sözdür. A lamp of sugar. Yəni bu numerativ sözlər sayıla bilən isimlərdir. D variantda freight soyuducu sayılır. E variantda bacon baggage baggage permission, yəni donuz əti də sayılmır. Baggage, luggage sözləri sayılmır, yük. Permission icazə, mücərrəd isim. Bu da sayla bilməyən isimdir. Cavab E variantdır. 45-ci testə baxırıq. A variantında saç little patience. Bax bu çox adamı çaşdırır. Amma yenə də burdan yanaşırıq ki, bu əgər bu saç isimlə işlənən ifadə kimidirsə, yəni bu little, little özündən sonra sayıla bilən isim gəlsə balaca mənasında olur və o zaman çaşla işlənə bilər. Amma burada patient sayıla bilməyən isimdir. Little sayıla bilməyən isimlə gələndə onun balacası olmur. Yəni onda bu quantifiersdır və bu little quantifier istisası çaçla yox, solla birləşməlidir. So little deməliyik. Such a lot of deyə bilərik biz. Yaxşımı? Yəni little-un özündən sonra sayıla bilməyən isim varsa, özündən əvvəl də such olmaz. Yəni çünki özündən sonra sayıla bilməyən isim olanda count of firesdır. Count of fires kimi də bu sole itıl olur, saç little olmur. B-də some raindrops. B bir neçə yağış damcıları, düzdür də, some sayıla bilən cümlədə işlənib də drops. A-də so good job interview isim varsa so yox, saç olardı saç D-də so a lot of deyilən bir şey yoxdur. Y-də saç so mol olmaz, so so olar çünki so işlənir sifətlə, zərflə. Ona görə də cavab B variantıdır. 46-cı testdə bizdən common noun, ümumi isimləri soruşur. İngiliscəndə həftənin günləri, aylar bunlar xüsusi isimlərdir. After Sunday böyük hərflə yazılmalıdı və propenaunt da xüsusi isimdir. B variantında October və propenaunt böyük hərflə yazılmalı idi. C variantda argument, eggplant, confidence mübahisə, argument dəlil, sübut yaxud eggplant, badımcan, confidence inam, yəni bunlar ümum isimlərdir. D variantda practice, bunları qarışdırmırıq. Practice, advice S ilə yazılan da fəildir. C ilə yazılsa isim olardı. Yəni ümumiyyətlə bu heç isim deyil ki, common noun-du olsun. Fəili necə common noun götürəcəyik biz? E variantda risky təhlükəli necə? Təhlükəli sifətdir. Sifəti necə noun götürərik? Heçcür. Ona görə də 46-da doğru cavab C. 47-ci testə baxırıq. 47-də doğru variantı istəyir. A-da baggage sayla bilməyən isimdir, cəmlənməz. B-də ə believe sözündə diqqətli olun. Believe inanmaq deməkdir. Üçün şəxsin təkində olur v-la, elə burdakı kimi believes. O zaman yəni fel olur bu. It is difficult to change some religious beliefs. Artıq görürsüzmü? Bəzi dini inancları dəyişmək çətindir. Əgər believe isimdirsə, f-dır və f ilə də cəmliyəcəksiz onu. Amma v-yə keçibsə, o artıq believes, he believes o oynanır deməkdir. Yəni burdakı feldir, isim deyil və ona görə də yanlışdır çaşdırıcıdır sadəcə. C-də the police caught. Oğru polislər oğrunu tutdular. Bildiyimiz bir oğrunu tutdular. The thief verərdik. Hər hansı bir oğrunu tuturlar. A thief olardı. Amma sayıla bilən təqsimləri biz articlesız verbəri, yəni bulara artikl olmayıb başqa təyin edicilər, determinerslər də ola bilər. Possessive adjectives, işarəvəzliklər vəsayi, amma belə vermirik. Caught thief. Alay yardımçıq qalır. Yəni caught və thief olardı. D variantında most housewives Work more than 10 hours a day at home. Əksər evdar qadınlar evdə 10 saatdan daha çox çalışırlar. Düzdür burada hər şey. Elə variantımız D olacaq. E-də most people brush tooth olmaz axı. Çünki əksər insanlar dişlərini fırçalayırlarsa, o diş dəcəm olsun o zaman teeth olardı. 47-də doğru cavab D variantı. 48-ə baxırıq. 48-də scientist say scientist sayıla bilən tək isimdirsə qarşında artikl olmalıdır. Sonrakı təkdirsə C say, yox sez olardı. Alimlər deyirlər ki, məsəl onlarda heç olmasa scientists s-i cəmləyərdi, yəni sayıla bilən tək isim artiklsızdır, səhvdir. B-də glue clay sayılmayan isimdir, cəm olmaz, səhvdir. C-də deyir ki, Həmin o, o restoranın ə, qarsonları, ofisantları, bu düzdür. Çünki deyir ki, həmin, yəni o restoranın ofisantları burada haqqında söhbət gedir. Ə, the waitress in that restaurant. Həmin restoranın ə, qarsonları onda the article ilə olacaq, düzdür. D variantında drive və sayla bilən təqsimdə yenə artiklsız veriblər. Sürücülər ehtiyatlı olmalıdır, yol sürüşkəndir, drivers deyərək sürücülər və sayıla bilən təqsimdə artiklsız olmaz. 7 adult illiterate learn throughs və yəni ə, böyük ə, yəni savatsız insanlar, yaşlı savatsız insanlar xüsusi proqramla öyrənirlər. Okay, proqram burada sayıla bilən təqsimdir. Lawrence Ru Special Government Program yaxud da Special Government Programs. Yenə də burada sayıla bilən təqsimlərin artiklları omit olubdu çox bəndlərdə ona görə səhvdir. Amma C variantı düzdür, artiklı yerindədir. 49-da isə fikir verilir ki, a little, a few pozitiv mənadadır, biraz var deməkdir, amma few, little yoxdur deməkdir, yəni neqativ mənadadır. Tərcümələrə baxırıq. I have got a little money. Mənim biraz pulum var, var, var. və mən kino teatrə gedirəm. Olar. B-də mənim bir neçə dostum var, hər gün görüşürük. Olar. C variantında mənim bir neçə dostum var. I have got no very few deer. Artıq AC-si e yoxdur. Very few, yəni demək olar dostum yoxdur. Çox az dostum var. Gərək bir neçə dost qazanım özümə. Dostlaşım kimlərləsə, bu da düzdür da. Dostum yoxdusa dostlaşmalıyam insanlarla. D variantı I have got very little money. Çox az pulun var, gərək borcalan, bu da düzdür. Yoxdursa pulun borc almalısan, düzdür. E variantında isə she has a few relatives. Onun bir neçə qohumlu var, qohumları var, pozitiv mənadadır. Amma she feels lonely, özünü tənha hiss edir, bu neqativ bir şeydir. Özü tənha hiss edirsə, səsə, sənin qohum qardaşın yoxdur da o zaman. Sən orada E-ni götürməlisən ki, few relatives, only a few relatives. Verifyu relativ də belə iki, onda biz yox səviyyəsində neqativ mənaya salaq ki, lonely də neqativ bir şeydir çünki e variantı incorrect olan elə ydir. 50-ci testdə bizdən sæf istəyir. Much time was spent on studying oxumağa çox vaxt getdi. Much time düzdür. They aren't a lot of students olardı elə b variantı incorrectdir. Yenidə baxaq. David has a lot of information, düzdür? But the ta, deyir ki, Davidin çox məlumatı var, but Tyler doesn't have much. Burada information omit olubdu, çünki söhbətin nədən getdiyi bəllidirsə, o zaman omit edə bilərik ki, ismi Kent Fayesdən sonra, düzdür? Were there many guests? Bu da düzdür. Toyda çox adam var idi, mə? Y-də Lulia is popular. She has got quite a lot of fans. Populyardır. Kifayət qədər çoxlu fanatları var. Bu da doğrudur. 50 dənə test izah etdik. videomuz az qala 1 saat olur. Burada yekunlaşdıraq. Çünki geriyə gedəndə hələ sual çoxdur. Səfət bəyim 130 dənə, 132 test var, bəli. Burada videonu saxlayıram. Bu 50 testin izahlarına qulaq assanız və əminəm ki, burdan xeyli qaydalar öyrənmiş olacaqsınız. Ümid edirəm ki, geridə qalan o 50 dənəni rahat həll edərsiz.